Davet olundum. Boş algıyla öz çocuklarına davet etmek için ve Romanya gimnastları. Güzel kızlarım. Bəli, ekranda Rumıniya komandasının adı gösterildi. Ama aslında bu İtalyalılardı. Bəli, İtalya gimnastları indi. Beş əlgiyle hareketleri yerine getirirler. İtalya gimnastları öz çıkışlarını başa vururlar. İtalya komandası. Yalnız sonda. Ve İtalya komandası. Sərfə yol verdiler. Lakin buna bakmayarak gelişmek istedim ki İtalya komandası bu ülke ümumiyyətlə bədii gimnastikada quruq hərəkətlərində çok güclü yığmadı. Ve böyle bir kompozisiya ile finala ümid bəsləmək olar mı? Necə bilirsiniz? Ola da bilər. Lakin Avropa Çempionatı çok ciddi yarışdı. Qeyd etmək istəyirəm ki, aprel ayında keçirilən Asia Junior Trophy yarışlarında da yeniyetmə komandalar çıxış edirdilər. Həmin yarışlarda daha çox səhvə rast gəlirdi. Nəinki, məsələn, indi 3 komanda artıq iştirak edir. Lakin Kobuk Gözü Çarvan heç bir səhvə rast gəlmədi. Çünki komandalar bu yarışa çok ciddi, çok məsuliyyətli hazırlaşıblar. Biz indi İtalya gimnastlarının çıxışlarından fragmentlerin təkrarına bakırıq və Aysel xanım sizin qeyd etdiyiniz kimi burada həmkarlıq, kollektivçilik elementleri daha çoxdur və bu da əlbəttə hakimlerin diqqətindən yayılmayacaq. Hələlik 3 komanda öz çıxışını başa vurub, Azərbaycan gimnastları isə bu siyahıda 15-cidirlər. Budur, yarışların talismanı meymun balası Luigi. Hələ ki istirahətdədir, o ara sıra tribunada yaxud yarış meydanında eləcə də idmançıların ətrafında görünür.